Allahümme salli ala Muhammed ve ali Muhammed. Selamu aleyküm ve rahmetullah ve berekatuh. Allah cümle gününüzü xeyirli ve bereketli ve bu cümle gününde dualarınızı kabul eylesin. Hanım Zehra selamullahi aleyhanın şehadet günleridir. İstəyirəm bu mübarək gündə Xanım Zəhradan və Xanım Zəhranın fəziləti haqqında sizlərə iki dənə rivayət nəql edeyim. Onlardan biri budur, İbn-i Şəhr-ü Aşub Mənaqib kitabında nəql edir. Rivayət gedib çatır Aişəyə. Aişə deyir ki, bir günləri Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm əyləşmişdi Əli aleyhissalam və xanım Zəhra salamullahi aleyhanın arasında. Ləmma cələsə beynəhu və Fatimə. Yəni, Peyğəmbər əyləşmişdi xanım Zəhra və Əli aleyhissalamın arasında. Və Əli aleyhissalam qalə lil nəbi, Peyğəmbərə buyurdu, Əyyuna əhəbbu iləyk, ki bizim hansımız daha sənin yanında məhəbbətlidir. Yəni bizim hansımızı daha çox istəyirsən. Ənə əvhiyyə, yəni məni daha çox istəyirsən, mənə daha çox məhəbbətim var. Ya xanım Zəhraya, qala sallallahu aleyhi və aleyhi və səlləm, Peyğəmbər cavabında buyurdu, hiyə əhəbbu iləyyə, Əli can, Fatimə mənə əhəbbədi, yəni mənim Zəhraya məhəbbətim daha çoxdur, və əntə əazzu aleyyə, sən də mənə hamıdan əzizsən. Fatimə'yə məhəbbətim çoxdur, sən də mənə hamıdan əzizsən. Aişə bu rivayəti nəql eləyir. Peyğəmbər Əkrəm sallallahu aleyhi və aleyhi və səlləmin xanım Zəhraya olan məhəbbəti biləsiz, onun tək qızı olduğuna görə deyil, xanım Zəhra salamullahi aleyhaya Allah bir uca məqam veribdi, o məqama görə Peyğəmbər onu daha çox istəyirdi. Xanım Zəhranın şəxsiyyəti Peyğəmbərin yanında uca idi, Peyğəmbər ona görə onu çox istəyirdi. Amma o cür böyük şəxsiyyət, o əzəmətli olan xanım ki, Peyğəmbər onun ayağına durardı, əlindən öpərdi, buna rivayətlərimiz var. Amma Peyğəmbərdən sonra gör necə zülümlər elədilər ona. Məhz elə budur ki, Peyğəmbərdən sonra xanım Zəhra salamullahi əleyha həq və batilin meyarı olub. Yəni, hər kimi istəyir, haqqı bilsin, baxsın xanım Zəhraya. Hər kim istəyir, bilsin ki, batil hansıdır, yenə də baxsın xanım Zəhraya. Əgər xanım Zəhra salamullahi əleyha o yerdə vardı, bil ki, ora haqqıdır. Bilin, orada yoxdursa, bilin ki, orada batildir. Yəni, xanım Zəhranın olan əqidəsi bizə dəlildir. Onunla biz haqqı ölçərik, haqqı və batildən ayırt eləyə bilərik. O cür xanım Peyğəmbərdən sonra insanlara haqq və batili ayırt eləyən bir xanım, nümunə olan bir xanım öz dilindən nəql olunur İrşadul Qulub kitabında. Rivayət gedib çatır xanım Zəhraya. Xanım Zəhra buyurur ki, mənim qapımda odun yığdılar. Odun yığdılar, istədilər qapımda od vurarlar o odunlara, məni və evimdəkiləri yandırarlar.
Həmən vaxtı ki o odunları yığdılar qapımın arxasına, mən qapının arxasında evimin içəri tərəfində durmuşdum. O insanları ki hücum elədilər mənim evimə və qonfuzun əlində bir dənə taziyana vardı. Taziyana, yəni vurmaq üçün bir alət. Və qapını sıxdılar. Qapını sıxdılar. Mən qapı ilə divar arasında qaldım. Və yıxıldım. Qonfuzun əlindən o taziyanı aldılar. Mənim qoluma vurdular. Mənim qolumda qolbağı var idi. O qolbağının üstünə o taziyanı vıra vıra qolbağın izləri mənim qolumda qaldı. Və sonra mənim üzümə sillə vırdılar. Qulağımda sırğa var idi. O sırğa qulağımda sındı. Və bətnimdə övladım var idi. Elə bil bətnimdə övladım nala eləyirdi. Elə bil bətnimdə övladım nala eləyirdi. Və o övlad ki adı Muhsin idi, o sikt oldu. Xanım Zəhranın öz dilindəndi. Kitabın adını qeyd elədim, İrşadul Qulub kitabı. Baxın, o əzəmətdə olan xanımı peyğəmbərdən sonra nə cür zülmlə öldürdülər. Bu o demək idi ki, o insanları ki xanım Zəhranın qapısına hücum elədilər, onların peyğəmbərə imanları yox idi. Onlar peyğəmbərə iman gətirməmişdilər. Onlar əgər peyğəmbərə iman gətirsəydilər, heç vaxt bu cinayəti eləməzdilər. Və bu cinayət artıq istədilər bu cinayətin qabağını alıb örtsünlər, heç kim bilməsin, amma Allah təbarikə və təala bu cinayəti aşkar elədi və qiyamətə qədər də bu cinayəti haqq tərəfdarları biləcəklər və o insanlar ki, haqqı sevəndirlər, haqqı sevirlər, haqqı bilmək istəyirlər, bunu şüar eləyəcəklər, yayacaqlar. Ona görə ki, gələn nəsildə xanım Zəhranın haqq olmağını bilsinlər və bilsinlər ki, xanım Zəhra peyğəmbərdən sonra kimi əqidəsi var idi və haqq kiminəndi. Bu özü bir dənə dəlil və sübutdur. Allah sizi heç vaxt xanım Zəhradan ayrı salmasın. Allah dünya və axirətdə sizi xanım Zəhra ilə, xanım Zəhraya olan eşq və məhəbbətlə məşhur eləsin. Allah günümüzü xeyirli eləsin. Hüseyin, ya Hüseyin, Hüseyin.